Bakı şəhərində tarixi binaların bərpası üçün dövlət tərəfindən milyonlarla vəsait ayrılır. Hətta bu vəsait ildən ilə çoxalır. Memar Cahit Həsənov deyir ki, ortalama bir binanın təmirinə təqribən 2 milyon vəsait ayrılır. Cahit Həsənovun sözlərinə görə, bu vəsait demək olar ki, göyə sovrulur. 2-3 milyona təmir olunan, olunmuş binanın təmirindən sonra İAŞ obyektlərinin verilmiş icarəsinə görə modern üslubda ağır texnologiyaları, reklam konstruksiyaları gətirilir, yerləşdirilir. Binanın vizual görüntüsündən söhbət bura getmir. Milyon, 1-2-3 milyona dövlət tərəfindən vəsait ayrılmış, təmir olunmuş bina həmin o texniki qurğuların vasitəsilə tökülür. Onun üzlük fasadları korruziyaya məruz qalır, sallanır. Həm estetik tərtibat baxımından bir ədəb göstərir, həm də ki, verilən vəsaitlərin burada itkisi olur. Yəni, bugün reklamdan ildə bir binanın altında 5 obyektdən 15-20 min Azərbaycan manatı illik vəsait reklam agentliyi tərəfindən yığılırsa, reklam yayım icarası 2 milyona xərc çəkilmiş binanın yəni, o reklamlara görə sökülməsi, dağıdılması, eybəcərləşməsi və s. gedir. Hansı isə sahibkar kommersiya obyektindir deyə reklamı ilə zədəli edəmsə, bu büdcəni də israf edir, dağıdır və dövlət hər ildə, 5 ildən bir dəfə təzdən vəsait ayrılmamalıdır. Bir binanın altında 5 kommersiya obyekti var, 25 min manat pul ödəyir. Amma 2 milyon yarıma vəsait qoyulmuş binanın birinci mərtəbəsini bunlar zədələyir, dağıdır və tarixi binaya qoyulan vəsait burada paymalı olur. Dövlət reklam agentliyi də bir mənalı şəkildə qaydalar tətbiq edib dövlət səviyyəsində bunu təsdiqləməli idi ki, olmaz. Cahit Həsənov onu da əlavə edib ki, tarixi bina dövlətin ayırdığı vəsaitlə təmir olunsa da, təmirindən 5 ay vaxt keçmir ki, çat verir. Buna səbəb binanın fasadında reklam lövhələrinin olmasıdır. Tarixi binanın fasadındakı konstruksiyalar azmış kimi əcnəbi dildə olan yazılar da həm dilimizə xələl gətirir, həm də tarixi binanın vizual görünüşünü zədələyir. Memar bildirib ki, buna cavabdeh qurum olan Azərbaycan Dövlət Reklam Agentliyi isə dövlətin büdcəsinə küllü miqdarda ziyan vurmuş olur. Binaya 2 milyon, 3 milyon təmirə pul ayrılmış, tarixi binanı bərpa etmiş dünya turistlərinə təqdim edəcən ölkəmizdə buna nəzarət edən reklam agentliyi reklamlara pasport verməklə elə bil ki, o vəsaiti də dağıdır. Çox təəssüf ki, bugün ümumiyyətlə 10 kvadrat metr sahədə bugün burada Azərbaycan dilində yox, elə xarici dildə deyək ki, xoş deyirlər İtalyan familiyaları, tək Azərbaycan hərfi şriftdə olmasın sanki və buna icazə verilməsi ki, reklamıdır, onun öz hüququdur. Reklam, dövlətə reklam pulu biz yığırıq. Buna bu icazın verilməsi, hansı ki nəzarət bugün dövlət nəzarəti, dövlət reklam agentliyindədir, qəti şəkildə yol verilməzdir, ixtiyarı da yoxdur. Bu həm Azərbaycan dilinə, həm şəhərin ümumi estetik tərtibatına, ümumiyyətlə Azərbaycan mədəniyyətinə bir qəsdir. Bu məsələnin hüquqi cəhətinə gəlincə, tarix və mədəniyyət abidələrinin qorunması haqqında qanunun 28-ci maddəsi ilə abidələrin qorunması haqqında qanunvericiliyin pozulmasına görə məsuliyyət müəyyən edilmişdir. Fiziki şəxslər 200 manat məbləğində, vəzifəli şəxslər 500 manat məbləğində, hüquqi şəxslər isə 3000 manat məbləğində cərimə edilir. Cinayət Məcəlləsinin isə 246-cı maddəsinə görə dövlət tərəfindən mühafizə olunan tarix və mədəniyyət abidələrini qəsdən məhv etmə və ya korlama 2000 manatda 4000 manata dəyər miqdarda cərimə və ya 2 ilə də müddətə azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılır. Millət vəkili Fazil Mustafa da məsələyə münasibət bildirib. Bu, Azərbaycanda tarixi abidələrin bərpası istiqamətində ciddi işlər görülür. Xeyri də dövlət tərəfindən vəsait ayrılır və bu bərpa da önəmlidir. Şəhərin həm görüntüsü baxımından, həm də ki, tarixə diqqət sayğı baxımından vacibdir. Amma burada bəzi nüanslar var ki, əvvəlcədən bu tarixi binaların altının müxtəlif yaşa obyektlərinə verilməsi, ofislərə və başqa təyinatlı məsələlərə verilməsi və onların da burada rekonstruksiya işləri aparması mahiyyətcə bu abidələrin həm də əvvəlki görüntüsünə də təsir göstərən səviyyədə olur.
Bu da narahatlıq yaradan bəzən məqamları ortaya çıxarır. Bu abidələrə də qayğı ilə yanaşsalar, təkcə dövlətin rolu olmadan da bunları qaydaya salmaq mümkündür. Müəyyən abidələri koruyan rekonstruksiya işlərinə görə də məsuliyyət qanunvericilikdə nəzərdə tutulur. Kim ki bunu pozmağa çalışırsa, yaxud da hansısa bir addım ona zəmin qatına, yaxud da görüntüsünə xələl gətirirsə, bunun sonra məsuliyyəti həmən şəxslərin üzərində qalır və çalışmaq lazımdır ki, insanları bu istiqamətdə marifləndirək ki, hansısa nöqsanlara yol verməyə bilmərəkdən başvurmasınlar və abidələrimizə ziyan yetirməsin. Görünən odur ki, bu sahəyə cavabdehlik daşıyan qurum nəzarəti gücləndirməsə, hələ çox milyonlar göyə sovrulmuş olacaq. Mövzunu diqqətdə saxlayacaq. Ləman Əlizadə, Müqabil Bəbirxanov, Səs TV.